Azərbaycan Milli Elmlər Akademiyasının nəzdində Respublika Seysmoloji Xidmət Mərkəzindən Fövqəladə Hallar Nazirliyinin böhran vəziyyətlərinin idarə edilməsi mərkəzinə daxil olmuş ilkin məlumata görə, İyunun 28-də yerli vaxtla saat 07:43-də Lerik seismik stansiyasından 27 km şərqdə, Lerik rayonunda 18 km dərinlikdə 5 magnitudada zəlzələ qeydə alınıb. Zəlzələ episentrdə 5 bala yaxın Lerik, Lənkəran, Astara, Yardımlı, Masallı və Cəlilabadda 4 bal, digər rayonlarda 3 bal gücünə qədər hiss olunub. Zəlzələ nəticəsində hər hansı dağıntı və ya insan xəsarəti barədə bu vaxtadək Fövqəladə Hallar Nazirliyinə məlumat daxil olmayıb.